Karşınızda Sivil'in aktör ve aparıcı, Respublika'nın emektar artisti Ekber Elizade. Profesional musiqiçi, klarnet ifaçısı İlham Heydərovun rəhbərliyi ilə Bakı Ulduzları İnstrumental Ansamblına xüsusi təşəkkürlər. Xoş gəlmişsiniz. Xoş gördük sizi, əziz tamaşaçılar. ATV telekanalında gündən günə proqramı başladı. Sözümüzə, vədimizə əməl etdik. Saniyələr, dəqiqələri, dəqiqələr də saatları qovaraq. Bu bir həftə də beləcə gəldi, çatdı, yetişdim. Mən hər birinizi Ramazan bayramı münasibəti ilə ürəkdən, səmimi qəlbdən təbrik edirəm. Tutduğunuz oruclarınız, niyyətləriniz, dualarınız üçün olsun inşallah. Allah dərgahına açılan əllərimiz naümid qayıtmasın. Allah bütün istəklərimizi həyata keçirsin. Musiqi çox böyük bir məfhumdur. Hamımız bunun şahidi olmuşuq. İstər ovqatımız tərk gətirdiyi məqamlarda, istər əhval ruhiyyəmiz yerində olduğu zamanda, hər zaman musiqiyə ehtiyac duyuruq. Çünki musiqi sözün əsr mənasında həqiqətən də ruhumuza xitab edir. Bugünkü proqramımıza elə bir sənətkarlarımızı dəvət etmişik ki, anonslardan sizə bəllidir, əgər görmüşsünüzsə. Onların gəlişi, onların sözü, söhbəti, onların musiqiyə olan münasibətləri mən əminəm ki, bugün də maraq dairəsində, diqqət mərkəzində olacaq və sözün əsr mənasında yenə də sizə zövq aşılamış olacaq. Vaxtı bada vermədən ilk qonağımızı, sənətkarımızı dəvət edirəm. Hər zaman onun musiqilərinə, onun ifasına ehtiyac duyuruq. Nə yaxşı da ki, yenə də səhnəmizdədir, sənətimizdədir. Çünki onun hər bir göstərişi, onun hər bir məsləhəti neçə-neçə xanəndələrə, müğənnilərə, elə musiqiçilərin özünə də böyük bir bəxşiş olub, bir hədiyə olub. Gəldiyi təqdirdə özü bu barədə təfərrüatı ilə, nöqtə bə nöqtə məqamlarla aydınlıq gətirəcək sözünə, söhbətinə. Azərbaycanımızın xalq artisti, kamança ifaçısının, kamança alətinin əvəzi olunmaz ifaçısı Ağa Cəbrayıl Abbasəliyev proqramımızın qonağıdır. Xoş gəlmişsiniz, Ağa Cəbrayıl müəllim. Səfa gətirmişsiniz. Sizi görməyimizə çox-çox şadıq, Ağa Cəbrayıl müəllim. Minnətdaram əzizim, var olasınız. Bizə ekrandan izləyən bütün tamaşaçıları salamlayıram. Gec də olsa Ramazan bayramını təbrik edirəm. Çünki Ramazan bizim ən müqəddəs bayramlarımızdandır. Bəli, mən də sizi təbrik edirəm bu münasibətlə. Var olasınız. Təşəkkür edirəm. Can sağlığı arzulayıram sizə və sponsorumuz olan Birqa çaylarından elə məqamında təqdim edim sizə. Can sağlığı ilə dəmlədib içirəm. Minnətdaram, çox sağ olun. Buyurun, əyləşin. Ağa Cəbrayıl müəllim, ixtiyar sahibisiniz. Çox sağ olun. Harada sizə rahatdırsa, orada da əyləşin. Mən əminəm ki, söhbətimizin o istiliyi, o qaynar olması bizim tamaşaçılarımıza da ekranlar vasitəsilə yansımış olacaq. İnşallah. Buyurun, əyləşin. Növbəti qonağımızı dəvət edirəm. Deyir, ot kökü üstə bitər. Yəni, başqa cürdə ola bilməzdi. Əgər Ağa Cəbrayıl müəllimin oğlu ailəsində böyüyüb boya başa çatıbsa, mütləq şəkildə, mən belə deyirəm, musiqiyə bağlı olmalıydım. Elə belədir ki, var, gəldiyi təqdirdə də ifalarını da eşidəcəyi və mənim sözlərim də öz təsdiqini tapmış olacaq. Ağa Cəbrayıl müəllimin oğlu Ağa Salih Abbasəliyev proqramımızın qonağıdır. Xoş gəlmişsiniz.
Hoş gelmişsiniz Ağa Salih. Teşekkür ederim, çok sağ olun. Salamlayıram bu sözcülerimizi, tamaşaçılarımızı. Besmele. Sizi de, birinci sizi. Gülmemize şadıq. Teşekkür ederim, çok sağ olun. Buyurun, eyleşin. Ve növbəti qonağımızı ifasıyla dəvət eləyəcəyi ve Ağa Cəbrayıl müəllimlə bu xanım xanəndənin, müğənnimizin dəfələrlə işbirliyinin şahidi olmuşuq. Onların danışılası söhbətləri var irəliyən dəqiqələrdə. Biz de eşitmeye çok şad olarıq. Müslüm Maqamayev adına Azərbaycan Dövlət Akademik Filarmoniyasının solisti, gözəl xanım, xanım xatın bir xanım, sözün əsl mənasında Azərbaycan xanımına məxsus olan bütün cəhətləri, bütün keyfiyyətləri öz xasiyyətində cəmləşdirən Azərbaycanın əməkdar artisti Almaz xanım Orucova ifası ilə təşrif buyurur. Xoş gəlmişsiniz. Almaz xanım, şadıq sizi görməyimizə. Tək qoyub getmə gəl Almaz xanım, deyirəm
gəl-gəl sözünü elə dediniz ki, o gedən oğlanın ixtiyarı nədir ki, getdiyi yarı yoldan qayıtmasın. Bəli. Xoş gəlmişsiniz. Çox sağ olun, Əkbər bəy, çox sağ olun bu gözəl gündə. Dəyərli sənətkarımız, böyük sənətkarımız, illərlə Azərbaycan sənətinə, həqiqi Azərbaycan sənətinə xidmət eləyən böyük sənətkarımız Ağac Əbrahim müəlliminə və gözəl övladı bu yolu, bu sənəti, necə deyərlər, bu nəsildən gələn bir sənəti daşıyan A. Salihdə sizi də salamlayıram. Bilirsiniz, Əkbər bəy, elə, həqiqətən elə sənətkarlar var ki, elə bir neçə kəlmə, yəni söz xatirinə sözü deyərsən, keçərsən, amma elə sənətkarlar var ki, özü çox azdır həmən sənətkarlar, o sənətkarlar haqqında nə qədər danışsan, nə söz qədər bitib tükənməz, həqiqətən Ağac Əbrahim müəllim o sənətkarlardandır ki, həm Azərbaycan mədəniyyətində, musiqisində xidmətləri çox böyükdür ki, o xidmətlərdən danışmaqla qutarmaz. Bəli. Həm də ki, yenə də deyirəm, bir şəxsiyyət olaraq hər zaman Ağac Əbrahim müəllim həm mənə, həm mənim sənət dostlarıma, sənətkar dostlarıma hamısı da bilir ki, nə qədər dayaq olub. Bəli, bəli, bu barədə danışacağıq mütləq. Bugünkü əməkdar, xalq artistlərinin bəlkə fəxri adlarında Ağac Əbrahim müəllimin çox böyük rolu var. Allah canınızı sağ eləsin. Çox-çox sevinirəm ki, bugün birlikdəyik. Çox sağ olun. Siz də var olun ki, bax, belə bir gündə Ağac Əbrahim müəllimin yanında olmaq mənim üçün çox-çox xoşdur. Dəyərli musiqiçilərimizi salamlayıram və bütün yaradıcı heyətinizi salamlayıram. Çox sağ olun. Başda siz olmalı. Çox sağ olun. Allah sağ olun. Minnətdarıq xoş sözlərinizə görə. Elə bəli başdan da sponsorumuz olan Birqa çaylarından sizə də təqdim edirəm. Siz də can sağlığı ilə dəmləyib içərsiniz. Ağa Salih, bu da sizin payınızdır. Çox sağ olun. Və Almaz xanımı ax çiçəyimdən məxsusi olaraq bu gül səbətini təqdim edirəm. Əziz tamaşaçılar və ax çiçəyim kolleksivinə xüsusi təşəkkürümüzü, minnətdarlığımızı bildiririk ki, proqramımıza təşrif buyuran xanımlara bu gül səbətlərini, dəstələrini təqdim etməkdən əsirgəməyiblər. Hər zaman ax çiçəyimlə sənətçiləri çox böyük dəyərlə yanaşıblar. Çox sağ olun, var olun, çox sağ olun. Gülə gül yaraşlar. Həyatımız güllər qədər təravət ətirli olsun. Salamlar. Bizim dostumuzdur. Həmişə o gül barədə heç vaxt bizi qoymayıb ki, biz zəif gülə alaq. Va, gözəl. Təşəkkürlərimizi bildiririk. Çox sağ olsunlar, var olsunlar. Ağa Cəbrəl müəllim, istəyirəm söhbətimizə sizlə başlayaq. Musiqiçi çox böyük bir anlam, böyük bir fikir isar edir bu söz. Amma musiqiçi həm sola ifa edərək, həm də müşayiətçi. Müşayiətçi olaraq onun özündən də böyük bir profesionallıq tələb olunur. Onun özü də böyük bir məharət, qabiliyyət, istedad tələb olunur ki, o musiqiçi ifa edəcək müğənnini, xanəndəni müşahidə etsin. Amma sonra ifa elədi ki, musiqiçi özünü ifa edir, özünü realizə edir və istədiklərini tam şəkildə musiqi sevərlərə çatdırır. Sizin üçün necədir? Hansı bir-birini qabaqlayır? Müşahidə yoxsa sola ifa? Çox sağ olun, gözəl suala görə. Bilirsiniz, Məhəmməzim, mən 6 yaşında olarkən bizim evə dahi bəstəkar Seyid Rustamov, Adil Gərəy müəllimlə, çünki mənim atam orkestrdə orada çalışırdı, ad gününə qonaq gəlmişdilər. Mənim də bir balaca nağaram var idi. Nağara ilə mən qonaqların qarşısında çıxış elədim. Seyid müəllim sonra mənim sluxumu yoxladı, eşitmə qabiliyyətimi yoxladı və dedi ki, atama, Ağa Salih, sənin oğlun kəmançıya gərək gedə. Sən tar üzrə mütəxəssissən, oğlun da kəmançıya gedər. Və bu baxımdan da mənim sənətə vəsiqəmi Seyid müəllimin məsləhəti ilə mən 6 nömrəli məktəbə Elman Bədəlov, bizim böyük sənətkar, mənim ustadım, onun çox gözəl, nəcib insanı idi. Mən də rəhmətli Ədalət Vəzirov da onun tələbələri olmuşuq. Yəni, deməyim odur ki, onun müəllim kimi də əvəzi yox idi. O, mənim orada ilk fəaliyyətim başladı. Mən musiqiyə o qədər alüdə olunmuşdum ki, təsəvvür edin ki, orta məktəbdə 190-da oxuyurdum, Sona Xanım məktəbində. Mənim 8-dən sonra Asəf Zeynalıya gəlməliydim. Bu baxımdan da mən
gereği 8'i kurtarıp geldim ama musiki mektebini bitirmiştim. Hele 8'i kurtarmamıştım. 2 ilde elave 12 nömrəli musiki mektebinde gittim. Neyse vaxtınızı çok almayayım. Mən bu sənətə addım attım, damla damla Əsəf Zeynalıya daxil oldum. 72-ci ildə orada 2-ci kursda Almanya'da Beynəlxalq Festivalə göndərdilər. Oradan üzü ağ geldim, laureat adı ilə geldim. Buradan da mənim bütün qapılar üzümə açıldı. Allah rəhmət eləsin Vasifat Gözəlov mənə işləməyə icazə verdi. Opera teatrında üçlükdə Rubaba Muradova, Qulu Əsgərov, rəhmətli Nəzakət Məmmədova, Baba Mirzəyev, Allah canı sağlı versin, Arif Babayev. Yani bu nəhənglərin yanında mən üçlükdə qastrollərə gedirdik. Günlərin bir günü Rubaba xanım qayıtdı ki, bu cavan oğlan biraz mənə xoşuma gəlir. Bəlkə ansambl düzəlsin. Yaxşı, mən inandırım sizi ki, mənim cəmi 19 yaşım var. Böyük məsuliyyət. Hə, hamısı böyük insanları yığdım. Rəhmətli Kamil Vəzirov, Qalmu. Bəli, bəli. Sonra Şorş Tofiq var idi. O, rəhmətli mənim dostum Həsən Ağa Qurbanov. Danzon rəhbəri. Nara Almaz. Zeynep Hanım. Bəli, bəli. Yani hamısı, hamı, kimə də dedim, gəldilər. Orada mənim ansambl fəaliyyətim başladı. Mən gördüm ki, böyük şəxsiyyətlərə müşahidə eləmək nə qədər məsuliyyətli bir işdir. Hətta bir dəfə Şuşada olanda Arif müəllim çıxdım səhnədən, məni ilk dəfə təbrik elədi Babayev. Buradan salamlayıram Arif müəllimi. Salamlayıram, can sağlığı arzu edirəm. Qayıtdı ki, sən deyəsən gələcəyə baxan oğlan sana belə bir söz dedi və tənbəllik eləmə, bu cürdə davam elə. Mənə ürək dirək verdi. Sonra Allah qismət elədi, mən konservatoriya daxil oldum. Konservatoriya illərində xarici ölkələrə getdim. Böyük müəllimlərim olub, məsələn, Hacı Xan Məmmədov, Süleyman Ələsgərov. O illər ərzində mən böyük təcrübələr yığdım. Çünki illərdə bizi qastrollara gedirdi böyük sənətkarlarla. Təsəvvür edin ki, Şuşaya gelmişik, Üzeyir Bey'in 90 illiyinə Cahangir müəllim orada. Onunla cıdır düzündə şəhşəkliyimiz var. Belə mənim idealımdır Cahangir müəllim. Bir sözlə mənim həyat yolum başladı və 88-ci ildə mənim Muğam Teatrına Şərqdə ilk dəfə Beynəlxalq Muğam Teatrı yarandı. Oranın da Allah rəhmət eləsin Arif Qaziyev direktoru verdi sonra. Allah rəhmət eləsin. Və mənim müəllimim Ramiz Milişli oradaydı. Deyir rəhbər, deyir ki, Ağa Cəbrayıl, sən gəl bu musiqi rəhbəri. İslam Rızayev də müğənnilərə rəhbərliyə eləyirdi. Bir sözlə bax, oradan bizim istedadlı gənclər, indinin Almaz xanım dediyi kimi, xalq artistlərimiz, Allah can sağlıqlar versin, o gün olsun, Almaz xanım o layiq olduğu adı da alsın. İnşallah. Mən çox sevinərəm. Belə-belə, bax, sizin sözünüzü qaydıram, müşahidə eləmək bir başqa sənətdir. İstəyir üçlükdə, istəyir ansamblin rəhbəri olaraq. Müəllimlik bir başqa sənətdir. Ansambl rəhbəri başqadır. Solo ifa. Solo ifa da başqadır. Bu ideal məndə Əsən Dadaşov tərəfindən gəldi. Əsən müəllimi görürdüm ki, gözəl solistdir. Gözəl müşahidə edir. Yazıda da sona bülbülləri, Qədir Üstamova və döv müğənniləri. Müəllimliyinə, Əkbər, gedib bülbüldə otururdum balaca partada. Qulaq asırdım. Dedi, bala, sən kamança çalansan, mənə sənin nə işin var? Deyim, Əsən müəllim, siz mənim izyalımsınız. Yəni, belə-belə Əsən müəllimin ürəyimdə tutduğum həmin yolu mən tuta bilmişəm, bilməmişəm buyuna qədər. Yəni, o solistlik, müəllimlik, müşahidə və ansambl rəhbəri bu dörd sahəni çalışmışam buyuna qədər. Alqışlayıram sizi. Alqışlayıram sizi, Ağa Cəbrayıl müəllim. Təfərrüatı ilə, xırdalığı ilə bu məqamlara elə aydınlıq gətirdiniz ki, yəni düşünən beyinlər üçün bu kəlmələr böyük bir hikmətdir. Amma bir sual da doğur ki, indi deyir, ot kökü üstə bitər. Ağa Salihi görəsən, Ağa Cəbrayıl müəllim istiqamətləndirib bu sənətdə, yoxsa özü görüb götürüb bu istəyib, bu həvəs onda baş qaldırıb.
Proqramımızın sponsoru Berqa çaylarıdır. Əziz tamaşaçılar, Berqa çayları haqqında sizə məlumat verim. Berqa fil, narın tərkibli yaşıl çayın rahatladıcı təsiri alma və limonu ilə birləşir. Əhvalınızı dəyişdirəcək bu ləzzəti ilə həyatın sürətli axışına kiçik bir fasilə verim. Berqa Dream, alma, limonotu, itburnu və peyğəmbər çiçəyi, həmçinin qara çayın harmoniyası ilk qurtumdan etibarən əhvalınızı dəyişdirəcək. Ən gözəl xəyallarınızı müşahidə etmək üçün bu bənzərsiz ləzzət sizi gözləyir. Berqa Enjoy. Hər qurtumda içinizə yayılan heyva, limonotu və portağal qabığının harmoniyası əhval ruhiyyənizi yenə də dəyişəcək. Bütün stres və yorğunluğu aradan qaldırmış olacaqsınız. Elə adınızdan da Berqa çaylarına xüsusi təşəkkürümü, minnətdarlığımı bildirirəm. Geyimə görə isə xüsusi olaraq təşəkkürümü bildirirəm Bisse kişi geyimləri mağazasına. Bisse kişi geyimləri mağazası yerləşir Malakan bağının yaxınlığında, Fransa səfirliyinin düz yanında. Yaz yay kolleksiyası başlayıb, 30% indirim var. Hörmətli gənc oğlanlarımız, bəylər, gedin alın, geyinin, ətrafınızı gözəlləşdirin. Adınızdan da bəri başdan Bisse kişi geyimləri mağazasına dərin təşəkkürümü, minnətdarlığımı bildirirəm. Ax çiçəyim gül salonuna təşəkkürümü bildirirəm bir daha. Əziz tamaşaçılar, həyatınızda yaşanan o xoş anları, xoş hadisələri yüksək səviyyədə əlamətdar anlarla qeyd etmək üçün 050-650-50 nömrələrinə yığın və böyük məmnuniyyətlə Ax çiçəyimdə çalışan kollektiv sizə xidmət göstərməyə hazırdılar. Proqramımız davam edir. Ağa Cəbrail Abbasəliyevin ifasına ehtiyac duyuruq. Dinləyirik sizi. Ağa Cəbrail müəllim, buyurun. Təşəbbüs ötürürəm sizə. Thank you.
Təşəkkür Ağa Cəbrayim əlim, minnətdarıq. Sağ olun. Çox-çox təşəkkür edirik sizə. Bakı Ulduzlar İnstrumental Ansamblı ilə tandeminiz daha belə gözəl. Maşallah, maşallah. Allah saxlasın. Səsləndi. Daha gözəl oldu. Təşəkkürümüzü bildirik. Belə rəng katıldı. Çox, çox, çox. Musiqilərə həqiqətən də nə qədər. Həm nostalji hisslər yaşandı və mahnının da ortasında, ifanın ortasında əhval ruhiyyəmiz birə yüz yüksəldi. Allah can sağ olasın. Amin, amin inşallah. Çox sağ olun. Allah var edəsin sizi. Ağa Salih, mən biraz əvvəl sualı ünvanladım sizə. İstəyirəm indi cavabını səsləndirəsiniz. Ki, Ağa Cəbrayim, mənim sizi istiqamətləndirdi bu sənətə, yoxsa ki, özünüz görüb götürüb həvəsləndiniz? Əslində, mən uşaq vaxtı lap balaca, haradasa 6 yaşım hələ olmamışdı. Mən ingilis təmayüllü liseyi özüm imtihanı vermişdim. Hətta qəbul belə olmuşdum. Amma sonradan bülbül, elə bir ki, o vaxt bülbül də deyə bilmirdim. Yəni, lüb-lüb deyirdim. Uşaq vaxt dedim ki, mən yəni, oradan qaçıb ora gedəcəm. Yəni, özüm, sırf özüm istəmişəm. 7-5 almışdı ingilis təmayüllüdən. Ay, bərəkallah. Gördü ki, evdə iqruşka avtomatı götürüb, belə-belə eləyib, 2 dənə oyuncağı. Lüb-lübə gedəcəyəm, onsuz oradan qaçacaq, lüb-lübə gedəcəyəm. Bu, özü danışdı. Deməli, qanlan canlan. Özüm, bəli, özüm istəmişəm. Yəni, çox suallar verilər ki, nəcə, kamança yox, skripka. Mən sırf uşaqlıqdan özüm seçmişəm bu sənəti, özüm istəmişəm. Atam haradasa istəmir, bilirdi, bu sənət çətindir, keşməkeşidir, amma mən özüm, sağ olsun, sözümü yerə salmadı. İnşallah ki, doğruldaram onun. İnşallah, inşallah. Və mən istəyirəm, vaxtı bada vermədən, Ağa Salih, sizin ifanızı eşidək. Nə ifa eləyəcəksiniz bizim üçün? İstəyirəm, görəm sənə ifa eləyək. Ələkbər Tağıyevin bəstəsi. Buyurun, böyük məmnuniyyətlə dinləyirik.
Təşəkkür, təşəkkür. Ağa Səlim, minnətdarıq işanız üçün. Bakı ulduzlarına da xüsusi təşəkkürümüzü, minnətdarlığımızı bildiririk. Bu mahnıda o qədər həyat eşqi var ki, istəyirəm görəm səni, istəyirəm görəm səni. Çünki sevən insan öz sevdiyinin gözlərini, danışığını, rəftarını, bütün varlığı ilə onu hiss edib, duymaq istəyir. İfasında da Ağa Səlim bunu tamaşaçılarımıza çatdırmış oldu. O qədər ürəyinə çaldı ki, bəli, hələ özünün də ürəyini qatdı. Təbii ki, mən bilirəm, o Ağa Cəbrail müəllimin məsləhətləri də var. Bilirsiniz, sənətkar kökdə, qanda sənət var. Sənətkar nəslindən gələn bir, belə deyək də, gendən gəlirsə, ifadır, bəli. Bu yaxınlarda bir kanalda idilər. Ağa Cəbrail müəllim zəh vurub ki, ayılmaz yanı da belə. Vaxtın olsa, bax, deyirəm ki, Ağa Cəbrail müəllim, mən Ağa Salihə nə qiymət verə bilərəm? Çünki yenə də həqiqətən onun qanında, canında, kökündə böyük bir sənətin davamçılığı var. Mən uğurlarım bol olsun ancaq deyə bilərəm. Sənətin daha da ucalarda olsun, bu nəslin, bu kökün adını, o sənəti daimə sən zirvələrdə saxlayasın. Amin, amin, inşallah. Uğurlar arzulayırıq, uğurlar diləyirik. Ağa Cəbrail müəllim, kamança deyəndə o dəqiqə gözümüzün önündə tar aləti canlanır. Tar deyəndə kamança. O qədər bu alətlərin bir-birinə bağlılığı var ki, onları ayrı təsəvvür etməyi belə ağlımıza, təsəvvürümüzə gətirə bilmirik. Hətta müşahidə zamanı belə kamança ilə tar arasında, əziz tamaşaçılar, siz də fikir vermişsiniz. O qədər dəqiqliyi ilə, bəlkə də saniyələrlə o qədər belə riyazi bölgülər var ki, əgər hansısa geri qalmış olsa, sanki o ifaçılıqda hər şey məhvərindən çıxır. Belə olduğu halda, Ağa Cəbrail müəllim, illərin sənətkarısız, mənə çox maraqlıdır. Bu məqamlar necə tarazlaşdırılır ki, tamaşaçı onu hiss eləməsin? Mən sizə elə bir açıqlama verəcəyəm. İndiyə qədər bunu heç bir verilişdə deməmişəm. Aha, maraqlıdır. Deməli, əvvəllər bizim kamança ifaçılarımız, mənfur qonşuların çox əksəriyyəti bizim Respublikada xalq artistləri, əməkdar artistləri idi. Onlar muğamı bilmədikləri üçün tar nə çalırdısa onun arxasıca gəlməyə məcbur idilər. Muğam bilmirdilər onlar. Ona görə onlar təkrar mövqeyindədir. Amma əslinə qalanda tar ayrı bir alət, kamança alət. Məsələn, indi də görürsünüz, bizim bir tar müşahidə edir, xanım oxuyur, sonra kaman onu müşahidə edir. Çünki hər alətin öz gözəlliyi var, öz imkanları var. O baxımdan da hərdən bir üçlükdə də olanda həmin o subordinasiyanı gözləmək lazımdır. Yəni, onların bir yerdə çalmağının mən sizə səbəbini dedim ki, onlar ki, bir yerdə muğamı bilmədiklərinə görə tar nə çalırdı, onu təkrar edirdi. Sonra bu tendensiya sovet dövründən üzü bəri gəldi. Nə maraq, əslində belə olmamalıdır, hə? Əslində, valla, məsələn, qaydası elə bu alət ayrı bir alətdir. Ola bilər ki, oxuyana kamança, Üzeyir bəyin təbiri ilə dedirsək, insan səsinə ən yaxın bir alətdir. Kamança elə bir şey verə bilər ki, oxuyana, oxuyanın içindən tamam bir başqa bir şey çıxa bilər. Ona görə də bu alətləri həmişə, məsələn, balaban aləti. Hamısı bizim milli alətimizdir. Balaban elə bir gözəl alətdir ki, o haradasa qulağa süzülür, kaman kimi ney səsi gəlir. Yəni, bu alətlərin hər birinin öz gözəlliyi var. Şübhəsiz ki, hər birinin yaxşı ifaçı ifa eləyəndə daha gözəl olur. Amma bu bizim alətimizdir. Biz bunların üzərində, məsələn, mən kamançanın dərsini 17 yaşından deyirəm. 52 ilin mən kamançadan dərs deyirəm. Hal-hazırda da bizim Milli Konservatorda dərs deyirəm. O baxımdan da o tələbələrin sayını bəlkə də mindən yuxarıdır. Çünki onlar başqa sahələrdə çalışanlar var. Mənimlə bu dəqiqə çiyin-çiyinə konservatoriyada mənim öz tələbəm həm Sumqayətdə uçurişədə mən doxuyub, həm konservatoriyada. Elşan Mansurov xalq artistidir. Bununla niyə mən fəxr eləməyim? Və yaxud Fəridə Məlikova İncəsənət Universitetində docentdir, əməkdar artistdir. Yəni, bunlar hamısı kamança, özü də görürsünüz, bunun pərdəsiz adı yoxdur. Bura soldur, bura redir. Mənim müəllimim
Allah rahmet eylesin Elman müəllim, karandaşla işarələr qoyurdu ora. Biz ora barmaqları qoy, si, do, re. Yani belə öyrəşmişiz. Kamançanı ifa eləmək Əkbər bəy. Gözəl qulaq olmalıdır. Çünki burada məsələn qarmonun öz dili var, rayalin öz dili var, tarın öz pərdəsi var. Burada gördüyünüz kimi heç nə yoxdur. Simli alətlər ümumiyyətlə çox çətindir. Yani müşkül, yani onu ifa eləməyin zəhməti də çoxdur. Ona görə də bax düz-düzdə mən oğlum istəyir Ağa Salih olsun. Ağa Salih 11 il Bülbül adına məktəbdə oxuyub, 5 ildə akademiyada oxuyub. 16 il üst-üstə. Mən də həmçinin, mən 17 il oxumuşam, yaşım çatmadığına görə sizə bayaq dedim. Yani bu söhbət ondan gedir ki, bilik daha gözəldir və kamançanı da dünya səviyyəsindən çıxarmaq üçün biz hər ölkəyə gedəndə necə olur ki, məsələn, Yapon kamançanı tanımır. Mən məcbur oluram, onun ən gözəl musiqisini öyrənirəm və onlara təqdim edirəm. Gözəl. Bu mənim həmişə fikrimdə var. Təqdirə layiq bir. İnandırım, onlarda bir musiqi var idi. Sakura, baharın gəlişi. Bəli, bəli. Mən aeroportdan otelə gedəndə onun nota yazdım elə şeyin üstünə, qəzetin üstünə. Akşam onu ifa elədim. Böyük bir sürpriz oldu. Yani bilirsiniz, bu sənəti sevmək lazımdır. Bu sənətə hörmət eləmək lazımdır. Seyid müəllim deyir ki, bu alətə necə baxarsan, o da sənə elə baxar. Gözəl. Çox gözəl şərh elədiniz. Ağa Cəbrayıl müəllim, mən bu yolda sizə güc-qüvvət arzulayıram. Enerjiniz heç vaxt tükənməsin. Və əminəm ki, elə bundan sonra da neçə-neçə tələbələriniz öz kariyerlarını uğurla davam etdirəcəklər. Çox sağ olun. Təşəkkür, təşəkkür. Əziz tamaşaçılar, İlham Heydərov Milli Konservatoriyanın birinci kurs tələbəsidir. Nəfəs alətləri üzrə təhsil alır. Vasif Adıgözəlovun bəstəsini təqdim etdi. Mən Bakı Ulduzları İnstrumental Ansamblunun bütün musiqiçilərinə dərin təşəkkürümü, minnətdarlığımı bildirirəm. Ağa Cəbrayıl müəllim, çox diqqətlə dinləyirdiniz. Mənə çox maraqlıdır ki, o daxili monoloqda hansı sözlər keçdi fikrinizdən? Bilirsiniz, çox təqdirə layiqdir. Çünki başqa kanallar
qoyunluğumu ona götürsünler. Güzel. Bu musiqiləri onlar yazıb qoyublar. Kimi ifa eləyəcək bunları? Sizler ifa eləməyəndən sonra mənfur qonşular deyəcək bizimdir. Çox kanallarda mən fikir verirəm, ya çalmırlar, ya canlı oxumaq istəyənlərə müşahidə eləyə bilmirlər. O şəxslərə mən deyirəm, ayıb olsun, gedməsinlər o verilişlərə. Belə bir nümunəvi, mən bu əsəri sinifdə tələbələrimə ifa etdirirəm. Profesional əsərdir, Vasifat Gözəlif Skerço. Çox gözəl əsərdir. Halal olsun sənə ki, bu musiqilərə ümumiyyətlə Adil Bəbirov, Cangir Cangirov, Fikrət Əmirov, bunlar hamısı bir-birindən gözəldir. Bunlara mütləq münasibət eləmək lazımdır. Türk musiqisi də gözəldir, bizim qardaşlarımızdır. Amma yenə də deyirəm, bizim musiqimiz başdadır. Bizim musiqimizə çox önəm vermək lazımdır. İndiki zamanda daha çox önəm vermək lazımdır. Alqışlayırıq biz də sizi. Ağa Cəbrail müəllim, belə yüksək dəyər qiymət verdiyinizə görə Bakı Ulduzları İnstrumental Ansamblı hər həftə proqramımızda məhz böyük bəstəkarlarımızın musiqilərinə müraciət edirlər. Mən də alqışlayıram sizi. Verilişdən qabaq da söhbət elədim. Çox söhbətimiz də tutdu. Bir-iki şeylər də yadigar olaraq göstərdim. Gözəl, gözəl. Çox sağ olun məsləhətlərinizə görə, tövsiyələrinizə görə. Ağa Cəbrail müəllim, bu stulu yenə sizin üçün mən, bax, bu studiyamızın tam mərkəzində yerləşdirdim. Bu xoş sözlərinizdən sonra sizin də yenə də ifanıza ehtiyac duyuruq. Nə ifa etmiş olsanız, ürəyimizdən xəbər vermiş olacaqsınız. Mən də Vasif Adgözəl xoşum gəlir. Onun bizimlə, deməli, Allah rəhmət eləsin, Arif Qazıyev klip də çəkib, Ağa Salih də orada iştirak eləyir. Hamı bu musiqini çox bəyənib. Ona görə mən istəyərdim ki, bugün xoşum gəlir. Buyurun, buyurun, buyurun. Gözəl qonaqlardan, belə proqramdan xoşa gəndəsi hallar yaşanır. Bir maraqlı bir iş oldu. Orada Arif müəllim istəyirdi, orada bir qız xaylağı var idi, aktrisa. Onu dəvət eləsin. Dedi ki, güya ifaçının ondan xoşu gəlir. Dedim, Arif müəllim, olar ki, kamança ilə skripkanın diyalogu olsun, skripkanın kamançadan xoşu gəlir. Gözəl. Oğlun atadan xoşu gəlir. Arif müəllimi Allah rəhmət eləsin, qayıtdı ki, ağa, nə gözəl icaya verdin. Ağa, onda neçə yaşın var idi? 6-7 olardı. Hələ o illərdə. Kiçik yaşlarından ağa gəldi skripkayına, mənə baxdı, həmin klip bizim YouTube-da var. Var, hə? Bəli, bəli. Mütləq daxil olub baxın, əziz tamaşaçılar, mən baxacam. Buyurun, dinləyirik sizi.
tamaşaçılarımız adından size teşekkür ederim. Ağa Cəbrayıl müəllim, çok sağ olun. Çok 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 sağ olun. Allah sizi var eləsin. Çok. Allah sizi korusun. Aziz tamaşaçılar, mənə belə gəlir ki, biz hansı musiqiçiyə, hansı sənətkara müraciət etmiş olsaq ki, Ağa Cəbrayıl müəllim haqqında fikirlərinizi bizə bildirin. Onlar bəhbəhlə, ağız dolusu, çox böyük iştahla, mən əminəm ki, müsbət fikirlərini söyləyəcəklər. Deyir, görünən dağa nə bələdçi. Bilirsiniz indi kim sizinlə ünsiyyətdə olacaq, Ağa Cəbrayıl müəllim? Allah haqqı bilmirəm. İrəliyən dəqiqələrdə biz çalışacağıq, o telefon bağlantısını quraq. Bu məqamda mən istəyirəm həm Ağa Cəbrayıl müəllimin ifasına görə, həm o böyük ürəyinə görə, həm bu sənətdə göstərdiyi xidmətlərə görə kiçik bir hədiyə ilə Ağa Cəbrayıl müəllim sizin ürəyinizi sevindirək. Bax, bu foto xalçamla, foto xalçam çox insanları sevindirib bugün də. Baxın, aha, foto xalçamla sizə Ağa Cəbrayıl müəllim. Bu xalçanı sizə təqdim edirlər. Bizim proqramımızdan, ATV telekanalından, gündən-günə proqramından sizə xatirə olaraq təqdim olunur. Və xüsusi olaraq İbrahimə. İbrahim çox böyük təşəbbüskarlıq göstərdi. Foto xalçamda çalışır. O ürəkdən istədi ki, sizə təqdim edək bu xalçanı. Buyurun. Minnətdaram. Mən düz ATV kanalında uzun illər çalışmışam. Bəli, bəli. Həmişə də bu xalq quldurunu tutmuş, sonra Naneli verilişi, başqa verilişdə. Amma bu hədiyə qədər mənə əziz doğma. Can, çox sağ olun. Siz sağ olun. Mən valla Azər müəllimə, bütün sizin kollektivə, Əkbər, o səmimiyyət ki, danışırsınız, o ifa, o səmimiyyətlə həmahəngdir. Çünki ola bilər, mən onu ifa eləyim, siz tamam bir başqa sahədən danışasınız. O bir söz mənə biraz da böyük dərdi olar ki, mən niyə gəldim? O baxımdan da, bax, Almaz xanımın ifası, uşaqların, bax, profesional musiqə dəyər verməyi, çox sağ olun, çox böyük mənə hədiyədir. Allah can sağlığı versin. Sizə də. Çox sağ olun. Sizə də, Ağa Cəbrayıl müəllim. Özəl bir hədiyədir, çox sağ olun. Var olsunlar diqqətlərinə görə. Allah bunu işləyənin əli qollu var olsun. Ay, sevindirdiniz onu da. Mən çox minnətdaram. Mənə bir dəfə portret bəxş eləyiblər. Bu ondan da gözəl. Yəni, xalq ulduzu ərəfəsində. Mən minnətdaram. Bütün bunun zəhmətini çəkənlərə, təşəbbüskarlara çox sağ olun deyirəm. Allah ömür versin. Çox sağ olun. Və əminim ki, evinizə ən gözəl guşədə asılacaq divarda. Əlləriniz var olsun. Çox sağ olun. Təşəbbür eləyirik İbrahimə foto xalçama və çox sağ olun ki, siz də bəyəndiniz. Ağa Cəbrayıl müəllim. Ağa Cəbrayıl müəllim, neçə-neçə insanlara, elə musiqiçilərə də, müğənlərimizə də, Ağa Salih, onu elə qoyun ki, o şəkil görsənsin zəhmət, biraz da aşağı. Biraz aşağıya elə. Zəhmət o, biraz da, biraz. Çəkinməyin. Ay, sağ ol, əla, çox gözəl. Yol göstərmişsiniz, məsləhət vermişsiniz. Olubmu ki, konsert vaxtı görmüşsünüz ki, həmin o xanəndə müğəni çıxıb öz bildiyi kimi oxudu. Reaksiyanız necə olub o insana? Valla, mənim yadıma gəlmir, deyir, yalançın şahidi yanında olar. Qoy bu barədə, mən çünki onlara elə bir münasibətim olub ki, canı dildən onlara, çünki bilirsiniz, müğənni gözəl səsi ola bilər, gözəl avazı ola bilər, o seçim ki, varın mahnıda. Repertuar seçimi çox böyük bir şərtdir. Ona görə də onları seçəndə hələ bilin ki, onlar o mahnı ilə yaranıblar, bax. Ən böyük Almaz şahiddir də orada uzun müddət işləyib bu Muğam teatrında. Mən yadıma gəlmir. Çünki onlar mənə qarşı heç vaxt onu eləməzdir. Çünki mən onlara yaxşı yol göstərmişəm. Özüm müşahiyyətdə qalmışam. Onları ön plana çəkmişəm. Maşallah da sayısız hesabsız xalq artistləri, əməkdar. Bəli, bəli, bəli. Mənim yadıma gəlir Əkbər bəy, Ağa Cəbrayıl mənim çox düzgün qeyd edir. Azərbaycan Dövləti Muğam teatrı. Biz işləyəndə orada çox gözəl yaradılıq gecələri keçirilirdi. İnanırsınız ki, yəni heç bir sənətçi, heç bir müğənni repertuarına baxmırdı. Çünki bilirdi ki, artıq Ağa Cəbrayıl müəllim hər bir sənətçinin o necə deyələr bir nöqtəsini, nöqtəsini özü qoyacaq da, yəni bilir ki, bu sənətçi nəyi oxsa, ifasında nəyi göstərsə, o onun üçün uğurlu olar. Həqiqətən də elə o qədər gözəl gecələr keçirilirdi,
tarixi geceleri idi Ağa Cəbrayıl müəllim. Onlar heç zaman yaddan çıxa bilməz. İnanın ki, yəni o gecələr yəni bugün Azərbaycanın mədəniyyətində qızıl hərflə yazılan gecələrdir. Və mən bir də Nanəlini qeyd etmək istəyirəm. Nanə xanımı salamlayıram. Nanəlidə, bəli, bizim inanırsınız ki, biz elə həmən günü gəlirdik verilişə də. Yəni, əslində bir neçə gün gəlməliyik qarşıdan, məşq etməliyik. Ansambl 4 dəfə məşq edir, 2 dəfə. Çəkiliş günü saat 11-də gəlirdilər salistlər. Hər şey hazır olurdu. Repertuarımız hazır. Bir saat yarıma bir dənə, kim sən bunu oxuyursan, sən bunu oxuyursan, motor. Elə çəkilir. Profesionallıq. O qədər peşəkarlıq, o qədər profesionallıq var ki, yəni heç bir müğənni demirdi ki, Ağa Cəbrayıl müəllim, niyə bunu mənə seçmişsiniz, mən bunu oxumayacağım. Xeyr. Yəni, bilirdilər ki, seçim düzgündür. Hərkəs deyirdi ki, çox sağ olun ki, bu seçimi etmişsiniz. Mən özüm də nə qədər orada gözəl mahnılar ifa elədim. Bizim nə qədər orada gözəl mahnılarımız, musiqi işçimiz səsləndi. Müğənnilərin çoxu xanəndəliyi bitirib deyə, onların əksəriyyəti mahnı janrından xəbərsizdirlər. Almaz xanıma baxmayın. O, burada müğənnilərin əksəriyyəti orada gəlib öyrənirdi mahnıları. Xalq qulduzunda gəlirlər 16 nəfər bir oxuyurdular. Gələn həftə hamısı 15 dənə təzə mahnı. Onlar heç yerdə o mahnıları eşitməmişlər. O hamısı sizin sayənizdə. Orada bir dənə mənim ki, limon qoyurdular, dablenimi. Mən o limonlu suyu içirdim. Vay, o dərəcədə. Bir siz niyə görə? Bu ağır işdir. Çox böyük, ağır bir məsuliyyətdir. 16 mahnı. Gələn həftə təzə təkrar da yoxdur ya. Bu kişinin qızı çoxunun şahidi olub. Ona görə böyük peşəkarlıqdır. Bayaq bir dəqiqəyi gördünüz ki, Vasif Adgəzolovun əsərini Ağa Cəbrayıl müəllim uşaqlara, musiqçilərimizə, dəyərli musiqçilərimizə məsləhət gördü ki, bunları edin. Yəni, bu bir peşəkarlıqdır, bu bir Azərbaycan mədəniyyətinin, belə deyək də, xəzinəsidir və Allah sizə də can sağlığı versin ki, yəni bunu yaşadanlardan və dünənimizdə, bugünümüzdə, sabahımızda Ağa Cəbrayıl müəllim, sizin elə həqiqətən sənətinizdən bağlıdır. Amin, amin. Davamlı olsun Ağa Cəbrayıl müəllim. Mən bir anonsu da verim. Bayaq həm bizim Bakı Ulduzlar Ansamblı, həm Ağa Cəbrayıl müəllim, Vasif Adıgözəlovun musiqisində müraciət etdilər. Bu yaxın günlərdə mənim çalışdığım Akademik Musiqili Teatrda bizim görkəmli yazışımız Anar müəllimin 85 illi ilə bağlı Adamın Adamı əsəri oynanılacaq. Mən orada Fənd Fərəc obrazında çıxış eləyəcəm. Premiera artıq yaxındadır. Musiqisini Vasif Adıgözəlov yazır. Allah rəhmət eləsin. Tamaşaçılarımız gözdə qulaqda olsunlar. Arzulayırıq ki, gəlib bu tamaşaya baxarsınız. İnşallah. İnşallah. Uğurlarınız bol olsun. Çox sağ olun. Ağa Salih, dinləyək indi də sizi. Növbə sizindir. Buyurun.
Təşəkkür. Ağa Salih, çox sağ ol, minnətdarıq İrfanışım. Əziz tamaşaçılar, proqramımız yekunlaşır. Mən hər birinizin adından qonaqlarımıza təşəkkürümüzü, minnətdarlığımızı bildirirəm. Çox sağ olun gəlişiniz üçün. Ağa Cəbrayıl müəllim, sizə can sağlığı arzulayıram. Bizim bu incəsənət aləmindən, səhnəmizdən heç vaxt əksik olmayasınız. Hər zaman sizin nəsihətlərinizə, məsləhətlərinizə ehtiyac duyaq. Oğlunuz Ağa Salihə də uğurlar, nailiyyətlər diləyirəm. Bakı Ulduzları instrumental ansambluna təşəkkürlər. İlham, çox sağ olun bugünkü gündə də bizimlə bərabər olduğunuza görə. Əziz tamaşaçılar, bugün akşam saat 9 tamamda Azərbaycan telemekanında ən uzun ömürlü komediya serialı olan Özüm Orada Olduğuma Görə Demir Ama doğrudan da baxımlıdır. Qız Atası serialına baxmağı unutmayın. O ki var güləcəksiniz. Bugünlük bu qədər. Proqramımız yekunlaşır. Özünüzdən muğayat olun. Gələn şənbə saat 12:30-da görüşmək ümidi ilə. Proqramımızı Almaz xanımın ifası ilə yekunlaşdırırıq. Çox sağ olun bir daha gəlişiniz üçün. Var olun. Gün üçün çox sağ olun. Çalanlama, çevirme yüzünü, gitme yapma.
Təşəkkür Almaz xanım. Çox sağ olun ifanız üçün. Əziz tamaşaçılar, bir elanı anonsu nəzərinizə çatdırım. Sabah 14 aprel səhnə layihəsindən həmən sonra saat 22:30-da bizim klassik musiqimizin banisi Üzeyir Hacıbəylinin O Olmasın, Bu Olsun operettası Akademik Musiqi Teatrının təqdimatında ATV telekanalında təqdim olunacaq. Çəkiliş məxsusu olaraq ATV telekanalına məxsusdur və ilk dəfə də ATV telekanalında yayımlanacaq. O tamaşada mən də varam. İnteligent Həsən obrazında qarşınızda görünəcəm. Sabah saat 22:30-da O Olmasın, Bu Olsun tamaşasına baxmağı unutmayın. Özünüzdən müğayyət olun. Sabaha qədər.